gördük sizleri hörmətli televiziya izleyiciləri. Qələbəyə doğru verilişi efirdədir. Bugünkü mövzumuz haqqın, ədalətin zəfər çalması. Haqq, ədalət qələbəsinə doğru mövzusu ilə sizlərin görüşünüzə gəlmişik. İstəyirəm ki, studiyamızın qonaqlarını sizlər ilə yaxından təqdim edeyim. Azərbaycanın milli qəhrəmanı Asif Fred Məhərəmov adına İnkişaf Fondunun sədri, ikinci qrup Qarabağ qazisi, eyni zamanda Asif Məhərəmovun qardaşı Ədalət Məhərəmov studiyamızın qonağıdır. Hoş gəlmişsiniz. Və Xocalı soyqırımını tanıtma İctimai Birliyinin sədri medonline.az saytının rəhbəri Qarabağ qazisi Şamil Sabiroğlu bizlərlədir. Hoş gördük hər birinizi. Dəyərli ziyalılarımız, studiyamıza daxil olan çox sayılı suallara əsaslanaraq bugünkü mövzumuzu biz tamaşaçılarımızın istəyinə əsaslanaraq belə açıqlama vermək istəyirik ki, Ədalət müəllim, Şamil müəllim, siz hər ikiniz birinci Qarabağ müharibəsi, yəni 90-cı illərdə gedən döyüş strategiyamızın, döyüş taktikamızın, eyni zamanda bugünkü müharibə rejiminin içində olan insanlarsınız. Hər iki müharibəmizdə könüllülər cərgəsində olan insanlarsınız. Və sizlərin dilinizdən istəyirik izləyicilərimizə daha dəqiq olsun deyə bu barədə yəni sizlər açıqlama verəsiniz. İzləyicilərimizi salamlayasınız. Buyurun. Əvvəla mən ITV1 kanalının rəhbərliyini, auditoriyanı və şəxsən İslam müəllim sizi salamlayıram. Bilirsiniz, çox çətindir danışmaq mövzu haqqında, həm də şərəflidir. Son 200 il ərzində Ermənistanın, yəni erməni diasporunun, işğalçı Ermənistanın dövlətçilik ənənəsi olmasa da Azərbaycana, Türk dünyasına qarşı göstərdiyi həqarət, ərazi iddialar və s. Təbii ki, biz də yerimizə dayana bilməzdik. Mən şəxsən valideynlərim Salyan rayonunda yaşayırdı. 88-89-cu illərdə Azadlıq meydanı var. Milli Azadlıq Hərəkəti 88-ci ilin noyabr ayında. O vaxt biz Azadlıq meydanına toplaşdıq və əsas da toplaşan bir məqsədi vardı. Qərbi Azərbaycandan soydaşlarımızın Azərbaycana pənah gətirməsi. Bilirsiniz, çox dəhşətli mənzərə idi. Hərdən mən xatırlayıram o günləri. Tez-tez xatırlayırıq, Azərbaycanı oradan bura, hansı vəziyyətdə bura gəlmişdilər. Və təbii ki, buna görə də könüllü insanlar Qarabağa getdilər. Hacı Ədalət, bizim qardaşımız, ailədə 5 nəfər, bir ailənin 5 oğlunun 5-i də o vaxtı könüllü orduya getmişdi. Ordu yox idi o vaxtda, könüllü getmişdi və 5 nəfər oğlun 4-ü yaralanıb, bir də şəhid olub. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Sözümü bir bənd şeirlə başlamaq istəyirəm. Sonra sözü verəcəm Ədalət müəllimə. Belə döyüşlərin qızğın bir vaxtında Şamaxının Əngəxaran kəndindən olan bir Sabir Əhmədov 1992-ci il iyun ayının 28-də Füzuli rayonunun Qırmaz Bazar istiqamətində olan döyüşlərdə şəhid oldu. Alim idi, gözə qarmon ifa edirdi. Allah rəhmət eləsin. Dedi, gedirəm döyüşə, dünyanın işinə etibar yoxdur, bir şiir yazmışam. Bunu bir baxın, dedi Sabir, oxu görək. Biz onun Sabirlə həm də Bakı Baş Tikinti İdarəsində işləmişdik. Çox dəhşət, ziyalı bir oğlan qardaş. Gör, nə qədər ziyalılar itirdik biz birinci Qarabağ savaşında. Eyni zamanda indi oğlanlarımız, amma vətən, bütöv Azərbaycan qalır maşallah. Özə, daha da bütövləşirik get-gedə maşallah, birləşirik. Dedi Sabir oxu, mən ondan bir bəndini tam oxumaq istəmirəm, vaxtımız getməsin. Ölmək, unudulmaq demək. Mən ölmədim, mən diriyəm. Mən görürəm qəbrim üstə gələnləri, gedənləri, ağ biçəkli anaları. Dünən bizə gül gətirdi Azərbaycan gözəlləri. Dedim, gözəl, ölməmişəm. Öləcəyəm o zaman ki, olmayacaq onda vətən. Bilirsiniz, hamımızı birləşdirin bir amal var, vətən, Azərbaycan var. Azərbaycanın Arazın o tayındakı da bizimdir, xaricdə yaşayan qardaşlarımız da bizimdir, hamısı bizimdir. Buna görə də birinci Qarabağ savaşında biz ən azından dövlətin varlığını qoruyub saxlaya bildik.
gücümüzle, güvvemizle inanın, eğer bizim kimi ve şehitlerimiz olmasaydı, en azı ermeniler gelip elə kürə qədər planları elə edə, adalet mənim bilirsən, böyük planları vardı, dənizdən dənizə böyük Ermənistan. Kim nə deyir desin qardaş, onun qabağını aldılar, könüllü olan, amma o vaxtı vahid komandanlıq yox idi. O vaxtı birlik yox idi. Eyni zamanda burada qonşu dövlətlərin maraqları var idi. Bilirsin, daxildə oyunlar oynayırdılar, imkan vermədilər ki, Azərbaycan öz sözünü desin. Və üstə gəl, bir daha deyirəm ki, Qarabağda o qədər qeyrətli oğlanlarımız canını qurban verib, şəhid ya qazi, mən bir-bir adlarını çəkmək istəmirəm, hamısı bizim doğmamızdır. Beləcə mən də könüllü getdim əvvəl Laçına, 89-cu ildə. Sonra gəldim Xocalıya, eləcə həm müdafiəsində, həm necə tikinti, abadlıq işlərində və s. kömək elədim. Hətta Xocalı rayonunun Cəmili kəndində müəllim də işlədim bir ara. Çox böyük hörmət qazandım o cəmaatın içində. Sonradan da mənim həyat yoldaşım elə həmin kəndin bir qızı oldu, İmarət Cəmilli şairə. Bir övladım var, Şamilə, bunu yəqin ki bilirsiniz. Nə demək istəyirəm? Və bugün də o cəmaatın hamısı ayaq üstündədir. Niyə görə? Ona görə ki, ermənilər bizim torpaqlarımızı işğal eləndə həm də bizim mənəvi hissəmizə toxunmuşdular. O cavabı almalıydılar, artıq inin onun cavabı verilir. Mən çox istəyirəm ki, Qarabağ qazisi, canım dostum, ədalət müəllim danışsın. Bəli. Çünki Ağdamda ədalət müəllim elə belə yaşamayıb, doğrudan da. Mən yer yemişən hörmətli tamaşaçılar deyim ki, yəni ədalət müəllim yəqin ki onu deməyəcək, Asif Məhrəmov ləqəbini götürüb Fred, o maraqlı bir addır, o Fred o filmdən götürüb, o çox maraqlı bir, özə Səmi deyirəm, haqqın tərəfdarıydı. Ağdamda da elə bir haqq cəhbəsi yaratmışdı. Ətrafına könüllər toplamışdı. Və ən salih hərbi hissə var ki, mina axtaranlar hərbi hissəsidir. O vaxtı onun təməlin Asim Məhərəmov qoymuşdu o vaxtı. Ağdamda və bütün Azərbaycanda. Və bugünlərdə onun adı ilə bağlıdır hərbi hissə. Bu adama, Asim Məhərəmova, sağlığında Azərbaycan Milli Qəhrəmanı adı veriləndə imtina edir. Hiçbir qəhrəmanı yox. Şəxsən mən, neyləm şəhəm mən? Mən hansı qəhrəmanım daşıma haqqım var mənə? Heç bir şey. Gözümün qabağından ambayıma qarşı. Heç bir şey. Gedib mən ömür boyu qaçmağı öyrənməmiş adamım. Geri dönəndə ağlamışım üstündə. Zorla bizi de qeyrət edin. Oyunları da bu. Gəlirəm, Allah eləsin, öz alana xəbər. Kimin günahı yoxsa o adama zərər gəlməsin. Bu qurqularla, tələşkeçliyle, çoxluğla, gəlirəm, bu silah gücünə, adam yığmağla, belə şeylərlə bu yox. Sağla yerini tapmazlar. Allah sağla da buna yol vermemelidir. Kurban olalım Allah'a. Allah yol vermemelidir buna. Ne oyunlar çıkartırlar, biri bu kazanır, biri vəzifə şeyinde, biri kimense ne etse, şahsi qərəzliyi varsa, namuslu qriyatı olan, olan gördüğün deyər, həqiqəti deyər. Yanından gözüyle görür ki, bu adam bu, onun deyir ki, bu adam qəhrəmandır. Ben de qəhrəmandım. Sen qriyatan olandı, vuruşan olandı. Özün gülləsən o qəhrəman Xosrovdur Allah rəhmət eləsin. Qəhrəman Təbrizidir, Canpoladıdır, məsəlçün deyirəm Allah rəhmət eləsin. Bir Azərbaycanın bu qədər qızı, gəlini əsirlikdə düşmən əlindədir. Torpağımız düşmən tapdağındadır. Yəni bu millətin qəhrəmanı bu cür olmamalıdır. Amma ağır xəstəlik keçirdi. Amin. Ulu Öndər müalicəyə göndərdi. Rusiyada getdi, müalicəyə getdi. 1994-cü il iyul ayının birində dünyasını dəyişdi. Ulu Öndər Heydər Əliyev şəxsi təyyarəsini verdi, göndərdi və Fred Asim meydini gətirdilər Azərbaycana. İkinci fəxri xiyabanda dəfnləndilər və Azərbaycanın milli qəhrəmanı adı ona yenidən qaytarıldı. Qəhrəman vətən oğlu Yolun haqdır, andın doğru Canını etmişsən siper Nəfəsin bitənə qədər Vətənə layiqsən əskər Canını etmişsən siper Nəfəsin bitənə qədər Vətənə layiqsən əskər Əskər,
İsti ocağın indi olubdu səngər Əskər Allah bəxş edibdi sənə böyük hünər Əskər Açılacaq bir gün günəşli bir səhər Ordumuz çalacaq mütləq böyük səhər Vətənin hər qarışına Anaların göz yaşına Unutmaq olar mı məgər Bir gün bitəcək bu kədər Vətənə layiq sən əskər Unutmaq olar mı məgər Bir gün bitəcək bu kədər Vətənə layiq sən əskər Əskər İsti ocağın indi olubdu səngər Əskər Allah bəxş edibdi sənə böyük hünər Əskər Açılacaq bir gün günəşli bir səhər Ordumuz çalacaq mütləq böyük zəfər Mənim xalqım ermənilər edən hərəkəti eləmiş olsaydı Mən əlimə silah alıb xalqın tərəfdən vuruşsaydım namussuz olardı Vətənə layiqsən əskər Oy ucalsın bayrağımız Zəhmətin getməsin hədər Vətənə layiqsən əskər Əskər İsti ocağın indi olubdu səngər Əskər Allah bəxş edibdi sənə böyük hünər Əskər Açılacaq bir gün günəşli bir səhər Ordumuz çalacaq mütləq böyük zəfər Ordumuz çalacaq mütləq Büyük Zəfər Ben çok fəxr edirəm ki, bugün Fred Asifin oğlu, maşallah, qol güləşi üzrə Avropa Dünya Çempionu Azər Məhərramov. Fəxrimizdir, dünya dövlətləri arasında sayılan oğullardan biridir. Ədalət, mən çok istəyirəm ki, siz danışarsınız, canım qardaşım. Buyurun. Hoş gördük. Hoş gəlmişsiniz. Şahım Hanım, teşekkür ederim. Yani qəlbəyə doğru, haqqa doğru her bir insanın həyat tərzi olmalıdır. İstər harada işləməklə nasıl olmayaraq, harada yaşamaqla nasıl olmayaraq. Həyat elə bir şeydir ki, onun haqqa tərəf getməyi Allaha tərəf deməkdir. Bu yaxınlarda Şamil müəllim bilir, təmasdaydıq biz Qazılar İctimai Birliyi ilə, onun sədrinin Asif Əliyev ilə, 6 nəfər heyət, Rey Kərimoğlu ilə, biz izləməyətə getmişdik, müdafiə nazirinin əzliyinlə. Yəni, əhli biz sizə getdik, bu gələn könülləri hazırlaşdırma, onlara vətənpərvəri, təlim, təslim, keçmiş müharibənin haqqında həyat tərzimizdən, müharibədə necə oturmaq, durmaq, necə atayqa getmək. Bəyəxlər söhbət oldu ki, müqayisə eləyək birinci Qarabağ müharibəsi ilə və yaxud da bugünkü, bu heç bir şeyə sığışasını diyor, müqayisəyə uyğun diyor. Müqayisəsi, bir dənə müqayisə var. O vaxt ki, ruhdan bugünkü ruh bərabərliyi var. Bəli. Qalan şeylər, hansı ki, Şamil mənim bayaq dedi, ordu var idi, dövlət var idi, amma özü yox idi. Hamı paltarın, suyun, orada da biz əskərə dedi ki, biz
Mən öz vayının formanın pulunu alardım, patronun pulunu alardım. Sonradan o avtomat verdiler. 5 nəfərin bir avtomat olurdu, isminle gidirdik. Bugün yaşadığımız Azərbaycan, bugün gördüğümüz bu Azərbaycanın, bugün çiçeklenen Azərbaycanımız, o bizim həmişə tədbirlərdə deyirəm, o 30 min, 25 min şəhidin, 20 min Qarabağ qazisinin hesabına dayanır. Bu 20% torpağımız getdi, 80% qalınmasının səbəbkarı şəhidlərimizdir, qazilərimizdir və ul öndərimizdir. Yəni onu parçalanmış Azərbaycanın yığdılar bir yerə, bu iki günə çıxartdılar. Və mən bir söz deyim ki, bu biz bu cəmiyyətdə gedəndə Cəbrailə Qubadlıya, nə bilim Zəngilana gedəndə o hərdən ürəyimini hissə keçirdi ki, yol boyu hamısı erməni leşləri idi. Dağ, dərə, duru, hamısı doluydu. Deyirdim ki, ürəyimdəki bizim o şəhidlərimizin ruhun şad olsun, qisaslarını alırıq, qisaslar yerdədir. Durdana xanım var, Xocalıdan Şamil mənim tanıyır. Ona mesaj edim ki, ben orada ki, gözün aydın. Bütün Xocalıların hamısının olmasını, qismət olmasını qisaslarını alırıq. Və bir siz nə tərdi? Bir haq var da, hər bir insanın, hər bir dənə Allah bir dənə onu istər Rusunda Allah deyə, istər Azərbaycan deyə, istər Türk dilində Allah bir dənə. Hər bir insanın özünə baxışı var. Bugünləri mən haqqın davasını edirik. Bizim qələbəmiz haqq davasıdır. Yəni bugünlərə mükəmməl bizim ordumuz var. Biz hansı ki o körünü gələn bizə hansı ki o səfərbərlikdən gələflər onlar hazırlaşanda inanırsan gözlərindən qızılcım yağır. 3 gün, 5 gün təlim keçməlisən, deyir bizi ön cəbhəyə göndər. Dedi, qardaş bu örgənməli, sən tezə gəlmirsən, sən bu, məsələn, 28 yaşım var, 8 il keçib sənim o qulluq elədiyim vaxtdan, əsgərlik vaxtından, amma sən yox, küsürdü, umurdu, mən yoxu getmək istəyirəm, mən gəlməmişəm burada şəqət eləməyə, nəyəsə örgənməyə, mən hər şeyi bilirəm. Yəni o cəsarəti, o cəsarəti o vaxt gördüm, Şamil müəllim. 92-də də gələrdi 15 yaşında, 17 yaşında, 22 yaşında, 30 yaşında fərq eləməzdi. Yəni bu insanlarda mən bu cəmaatımızda var, millətimizdə var. Amma 2016-cı ildə insanların bu qədər qalxmasında, 2016-cı il aprel ayında bu insanlar qalxdı, aprel döyüşlərində bizim cəmaatımız bir sənə tərdi. Bütün cəmaat sanki bugün qısasa susayıb. Torpağa elə, o buya, bu birlik var ha. Birdən özürüm dedim, çox həyat tərzimizdə çox ağır olub bizim. Ən çox da ağır həyat tərzi tam səmimi deyək Qarabağ cəmaatlarında oldu. Yəni bizim cəmaat, yəni bizim cəmaat deyəndə o dövrdə dövlət də zəif idi, imkan yox idi. Deyirəm ki, minlərlə insanlarımız çadırlarda, vaqonlarda, yəni elə bir həyat tərzi keçdi ki, Allah düşmənimə də onu qismət eləməsin. O həyat tərzi döyüldü, həyat döyüldü bizim üçün. Amma bir günləri şükür Allah, dövlətin hər bir şeyi var, hamısını tikir, verir, irəliləyiş var. Mən hər bir tədbirlərdə Şamil müəllim Allah şahidir, səndən bir yerdə olmuşuq. Bəli, o deyirdim ki, deyirdim ki, Allahın altında Azərbaycanda bayramlar çoxdur, kişilər bayramı yoxdur. Allah tələb o bizim kişilər bayramı, qələbə bayramı, kişilər bayramı bizə qismət edir. Bunun da bizə qismət edən Ali Başqamanandır. Alından öpürəm, yəni alımızdakı o ləkəri silə bildik. Biz döyüşdən gələndən sonra ayın 29-unda gəlmişim. Bu ayın 29-undan qayıtmaq ehtimalı var. Ezamiyyəti abratında geri qayıdacaq. Yəni gəlişimiz şəhətlər olub. Şəhətlərin məzarlarının ziyarət edəndə sanki elə bir ki, bilmirəm, bəlkə də biraz o, mən dedim, başqa cür alınlar, bəlkə dediyim o ifadə var. Qəbirlərin, qaradaşların üstündə Quranan dostu elə bir ki, gözləri görürdü. Gəldim, asıl təbrik elədim. Gözün aydın, Qarabağ alınır, Şuşaya az qalmışıq, ağlamı bir gün giririk. Gəldim, dostlarım var burada, Şərif var, Tacik, şəhid olub. Gəldim, onu təbrik elədim, Çingiz elədim, Nizami ziyarət elədim. Bilsən, gülə-gülə getdim, amma ayrı vaxtı deyirdi ki, Allah qoysa, gənəli, o birisi il, bu birisi il. Birisi nə tərdi? Qardaşım, yəni bir günləri... Ümidlə yaşayıldıq, artıq reallığa çevrilir. Mən təşəkkür edirəm Ali Başkomandana ki, nam eləyib. Demirəm,
İlham Əliyevin küstüyüm dolu, umdum dolu, biləsi dolu, biləsi dolu. İndi özümdən asılı olmayan hər tərzimdən baxmışam ki, hər o Paşiyan gəlib orada oynayanda bədənim əsirdi. Hamı deyirdi, vur, nə bilim, uşaq belə gəldi, belə gəldi. Amma deməli bizdən çox bilir. Deməli məqamı gözləmək, hər şeyin özü məqamı var. Orada biz oynadıqca bizim hissimizi oynatdı. İndi biz çalırıq toplarla, nədir o bizim o duranları indi Paşayan oynuyor. Bəli. Duranlar. Yəni bilsən bunların bunu bizi o vaxtda Ağdamdan məsələn Qarabağ heç bir adiyyəti yoxdu. Füzulidir, Qubatlıdır, Cəbrayıldır. Bunlar özlərinin neytral zona yaratdı ki Qarabağ cəmaatının təhlükəsizliyini qoruyuruq. İndi üçü dəfə Şamil mənim bir Facebookda orada burada yazmışım ki biz də Qarabağ cəmaatının Laçının, Zəngilanın, Qubatlının təhlükəsizliyini qorumaq üçün keçməliyik 25 kilometr qabağa ki biz həmin cəmaatımızın təhlükəsizliyini qorumalıyıq. Təmasqıdan keçməliyik. Yəni bunlar nətər keçdi bu qədər o boyda nemes dediyimiz, faşist dediyimiz Almaniyadan Rostov kimi gəldi, Tanganyika gəldi. Heç bir yeri yaşayış səviyyəsində, yaşayış binasında heç birini əl vurmadı. Amma burada bayraq tapmadılar ki, Zəngilanda, Füzulidə birdən bayraq da olur. Yoxdur, qardaş, dümmə düzdür. Yəni, onu mən canlı şadiyim, gördüyümdür. Hələ dünyada analoqu olmayan bir dənə bir millət deyil, bu, bu millət deyil, millət bir dənə manalit bir şey deyirlər. Üçüncəsi olan, bunların nə mədəniyyəti, nə milləti, nə nəyəsi soyu yoxdur bunların. Hardan gəlib, nətər gəlib. Dünənləri bir üç il, beş il bundan qabaq Paşayan belə deyək də, belə siyasi motivində Rusiya səfirinin yumurtaya basan, nə bilim erməni xalqının düşməni deyən, nə bilim ermənilər rədd ol, nə bilim oradakı güllahdan bir günlər onun təsirəsini deyir. Bunlarda nə sifət desəm var. Mən ordumuza, müzəffər ordumuza uğurlar arz edirəm. Allah şəhidlərimizin ruhunu şad eləsin, qazilərimizə şəfa versin. Bir günləri bizim qardaşlarımız var. Bu Xıdırıdan bizim dostumuz Abbasov. Elbrus Abbasov. Elbrus Abbasov biraz anon göndərmişdi. Dedi ki, qardaşların məsələn, xahiş edirəm ki, bunu şəhid alələrinə çatdırasınız. 1300 neçə manat pul idi. Biz Ağcabəddə, nə bilim, orada, burada getdik. Bunlar hamısının məhsələr getdik. Qazilərlə, xəstələrə, planlara. Hərə öz qrupundan gələn bir dəqiqə Azərbaycanın ordusunun heç bir şey var, o şey yoxdur. Ehtiyacı yoxdur. Ehtiyacı yoxdur. Nə geyimə, nə paltara, nə bir şeyə. Yanımların mənəvi yox. Mən bir söz dedim. Şamil müəllim, deyəcəyim, demişəm mənim layihələrə ki, gələn deyirəm ki, əgər məsləhət olsa desələr, biz bu əsgər ailələrin evlərini ziyarət eləməyə. Yəni ki, bu günlər əsgərlərimiz oradadır, anıların narahatdır, plandır, plandır, valideynləri. Bu layihələrlə gedəcək qonaq gəlmişik. Dostlarım, biz qaziyik, biz yəni ictimai bir təşkilat kimi, yəni dövlətə dəstəyik, biz dövlətin əsgəriyik. Mən Ali Baş Komandanın əsgəriyəm. Nəinki mən, bütün Azərbaycan özünə kişi deyən bir kişi Ali Baş Komandanın əsgəridir. Nə vaxt desə, nə tər desə o vaxtı gedəcəyik. Mənim 60 yaşım var, buna baxmayaraq dəfələrlə müraciət eləmişik ki, biz orduya hazırıq. İnsanlar var ki, bəlkə də 10 minlərlə insan, yəni müraciət edib bizim köhnə döyüşçü dostlarımız, veteranlar ki, bəs nətər eləyək ki, dəcək belə deyək ki, rüşvət eləyək, kimə nə deyək, kimə nə görək ki, mən getmək istəyirəm, mən istəyirəm ki, Ağdamda döyüşüm, mən istəyirəm ki, qisasımı alam o şəhər qardaşımızın. Amma bizə deyirlər ki, siz naimlik gətirmişsiniz. Bizə deyirlər ki, sizə kimsə vuruşur. Sənin bugün prezident bir kəlmə orada desə ki, 100 min komanda hazır olsun, sabahları prezident aparatının qabağındadır. Bəli. Yəni, ən çox dediyim o, biraz içim doludur, Şamil müəllim. Bilsən, o qədər insanlar var ki, bugünləri bizim kadr zabitlərimiz var ki, Nəcməddinin əlindən çölə çıxıb, xətrinə dəyilib, nə bilim, incidiblər, nə bilim, belə də cürə bəcür deyə bilmədiyim. Onun əli ilə, yüzlərlə zabitlərimiz, kadr zabitlərimiz, profesional zabitlərimiz çöldədirlər. Çöldə. Atılmaq istəyir, qatılmaq istəyir. O, ermənin bizə atdığı 5 raketdən ağır, Nəcməddin kimləri bizim o zabitlərimizə, ordumuza zərər vurdular. Udar vurdu.
Yani bugünleri de Qabir Mamedov çöldədir, generaldır. Döyüş görmüş. Bugün Talib Mamedov çöldədir. Yani bilmirəm onun o tərəfin mənim başım çıxmaz. Onun dövlətçilik bilər. Röşən Əhbərov bütün müharibələri keçmiş insandır. Əfqanistan, Qarabağ müharibəsinin. Mən biraz cəmiyyətin arasında belə bir söz var ki, niyə? Nəyə görə? İndi biz bilmirik. Mən onu yəsin deyə bilmərəm. Yəni prosto gördə qalan, yəni bizə nə lazımdır? Mən elə başa düşürəm ki, profesional zabitlər olan yerdə, əgər bugünləri bizim 100 şəhidimiz varsa, profesional zabit orada olsa orada 50 olar, 30 olar, az olar. İstər yaralısı, istər şəhidi. Mən ona görə də indi Ali Başkomandanından xahiş edirəm ki, bu şeylərə bizim aidiyyət olan orqanlar buna haqqında fikirləşsinlər ki, bizim zabitlərimiz var ki, 45 yaşımdır. Peşəkar zabitlərimiz var, düz buyursunuz. 45 yaşı var, 50 yaşı var, 52 yaşı var. Onlar qıraqdadır. Amma bir gün hansı ünüstə qutarıb, hansı bir leytinant, hansı da istilaşı leytinant kapitan onlar öndədir. Mən bunu başa düşə bilmirəm. Bunu da içimdən gəlir. İstəyimdən gəlir. Müharibənin məsəlçin biz 2 ay odmarıb, ay yarım oda bilərik. Düzü, bir gün sabahlıq qoysa 9-18-i, nə bilim nəsəsi Uşadayı təbrik edəcəyik. Müharibədə bu ayın içində hamısı qələbəmiz olacaq, zəfərimiz olacaq və haqqa biz qoşulacağıq. Əsas məsələ, mənim o sevindirən, mənim belə ki, bu insanlar hamısı müxalifətindən asıl olmayaraq, dərindən asıl olmayaraq, hamısı prezidentin böyründədir. Yəni, iqtidar müxalifət sözünü mən qəbul edə bilmirəm. Mənim üçün bir də yaxşı var, bir də pis var. Pis. Bunlar hamısı bir millətdir. Sabahlar hər hansı da şəhidimiz var. Demirik ki, o iqtidardır, yoxsa müxalifətdir. Bizim üçün vətəni qoruyan oğlanın imanlı olur. Vətəni qoruyan, ora əgər vətənin qorunmasında, onun müdafiəsinə gedən insan, belə maddi insanlardır, deyil, mənəvi insanlardır. Günlər soruşurlar ki, mənə adamlar getmir. Onlar maddi insanlardır. Maddiyyət insanında heç vaxt elə gedəcəkləsi deyil. Mən həməşə bizim Qarabağ qazilərindən, istəyir bizim dostlarımızdan, Qarabağda vuruşanlar, uşaqların 99% mənəvi insan oluruq. Ola bilsin ki, hər hansısa kimsə gedib orada qolunu itirib, əyağını itirib və yaxud da gözünü itirib. Oldu bu Qarabağ qazisi 50. Əgər o Qarabağ qazisi mənəviyyəti onda yoxdursa, o mənim üçün o çolaqdır, kordur. Yəni kim olursan ol, sən birinci növbədə dövləti və dövlətçilik və qazı adının, şəhid adını uca tutasan. Əgər sənin qazı adına layiq diyorsan, istəyir əyağın olmasın, istəyir başın, istəyir gözünü. Mənim üçün sən bir şəhs bir insansan. Bəli. Qazı adı elə bir müqəddəs adı ki, şəhid adından sonra qazı adıdır. Onu gələk yaşatmalısan, sənə örnək olmalıdır. Sənin o gənclərimiz, bizim o tələbələrimiz, oxuyanlar ki, bu qazidir, bu qazı ailəsidir. Bu şəhid ailəsidir. Şəhid ailəsi maddi yox, mənəvi olmalıdır. Mən nəsə istəyim, nəsə ağam yox. Mən istəmişəm həmişə qardaşımı uca tutam. Mən həmişə tutmuşam da, tutacam da. Bəli. Yəni mənim mənəvi odur ki, o vaxtı ruhları şad olacaq ki, indi ruhları bir gün də şaddır. Nə qədər mənim gözümdə, 10 minlərin meyit oradadır, yığan da yoxdur. Yəni yığırlar bir yerə yığırlar ki, yəni eylənməsin, xarab olmasın, həm bizim dini baxımda biz... Xristiyan deyirik, hayır, mən deyirik ki, inanırsınız, mən birdən sizi söz deyəcəm, bəlkə də o yeri deyir, bilmirəm. Mən oraya gedəndə biraz ətim ürfəndi, bir iki yerdə demişəm onu. Bu dağın döşündə ermənilər ölüb, dəbələdə çizib, leşləri qalıb, donuzlar da doludur o sahələrdə, özləri donu saxlayır. Donuzlar nətər insanı yermiş, ermənilər nətər yiyir. Öz-özümə həm gülürəm, həm də bir iman kimi, bir insan kimi belə pis baxıram ki, donuz insanı nətər yiyir. 5 tane donuz tökülüp bir ermenin üstüne ölmeydi şişip. Şimdi 10 günde 15 günde oradan gelip onu yığıp üzere aparım. Deyirler ki gelin aparın. Ateşe solda yanındadır. Ona göre bunu demek de məqsədim olur ki. Yine bir mındar minnettir ki. Mındar, şerefsiz. Elə bir ne bileyim bizim Şamil Məlim benden yaxşı bir Xocalı soyqırımda orada olup. Bizim o körpələrimizi, kızlarımızı, bizim o əsrlərlə danışanda adamın şükür bəşirik. Biz onu, bunu insan bakın biz əsr götürmüşük. Allah'a and olsun, namusuma and olsun. Biz qız götürmüşdük, cavan qız idi. Biz onu yoldan qaytardık ki, yolda buna nəsə deyərlər, gətirir başına nəsə də bir. Onlar kimsə nəsə deyər, onun yanında da o dolu romanında o var. Onu yürü qaytardık. 3 tane uşaq tutmuşuq Naxçıvanlıqdan. Onu biz götürmədik ki, bağır partlayar, ölər, qorxar eləyər. Yazdığımız gəlir ki, elə oradan boşlayacaq, dağım dərəsindən çıxdılar, getsinlər, əskərlərin tərəfə. Ötmüşük.
bəri getirmemiş ya, ötmüşük geçsinler. Yani bizden onların müqayisə eləmək heç bir şey yoxdur. Bizim ordumuz, böyük ordumuz var. Müzəffər ordumuz var, bəli. Müzəffər, nə bilim, deyirəm ki, qardaş, mən bak, bu davada gördüm Şan müəllim, bunda keçmişə xatırlatdım ki, mən bir dostuma bir Moskvadan gəlmişdi, Salih yanında olan, iki gün avtomat verdim, o posta getdi, o birisi oğlum mənlə... Mikrofonu yaxın tutarsan. Deyir bu, o bir adam dedi ki, bəs sən niyə 12 dəfə verdin getdi, gəldim, mənə vermədin avtomatı da posta getməyə. İndi orada göndərsən kimsə, sən gelsin döyüşə gelsin, o birisi mənlə küsür. Deyir ki, komandir, elə olmaz, sən onu elə bir göndərdin, o getdi Qubat deyir, mən qalmışam 3 gündür buradayım. Yani hamı can atır ki, hamı can atır ki, getsin, ürəyə getsin. Deyir, mən qardaş orada toya getmirsən, orada güllə, boran, deyir, olsun da mən evdən çıxmışam ki, gedim o qisaslarımı alayım, nəsə eləyim. Mən bilə getsəm, əgər buradan qayıtsam geri, bir də müharibə dayansa, mən kəndə gedə bilməyəcəm. Yani bunun düşüncəsinə bax. Bu, mən gəlmişəm qisasına ama o mən neçə illərdir Xocalılar göstərir ki Xocalı il dönümü 5 ildir, 10 ildir, 15 oldu, 20 oldu, 25 il oldu. Adam getməsinlər, nə bilim plan il oldu, 10 il, 15 il, 20 il. Bax, insanlarda o dediklərimi illə keçirdiyimiz var ha. Bəzi hallarda insanlar deyir ki, nə qədər belə olacaq. Deməli, olmalıymış Şanlı müəllim. Deməli, bu qaz yığılmalıymış. Bu deməli, vakum yığılmalıymış. Deməli, yani bilmirəm vallahi onun söz tapa bilmirəm ona. Ona görə də belə çox danışdım. Ona görə də bizim içim doludur. Verim Şamil müəllimə. Şamil müəllim. Hə. Şamil müəllim gözəl bir qeyd elədi ki, o vaxtki müharibədə də, indiki müharibədə də, yəni vətən eşqi ilə döyünürdü insanlar. Boşluq hakimiyyət boşluğu var idi. Bugünkü hakimiyyət o zaman olsaydı, biz bu qədər faciələr başımıza gəlməzdi. Bu qədər ağrı acılar yaşamazdıq. Şamil müəllim Xocalı soyqırımının tanıtma ictimai birliyinin sədri kimi və siz Asif Məhrəmov fondunun rəhbəri kimi tez-tez mütəmadi olaraq hərbi hissələrdə tədbirlər keçirirsiniz. Və mən canlı şahidiyəm. Həmən tədbirlərin bir neçəsində mən də sizlərlə bərabər iştirak eləmişəm. Aparıcısı mən olduğuma görə, mən oranı canlı gördüyümə görə, o hadisələrin içində olduğuma görə mən bunu söyləyə bilərəm ki, vətən eşqi, o ruh, milli ruh o vaxtda, indi də həmən ruhdur. O boşluq olan hakimiyyət boşluğuydu. Və Ədalət müəllimin sözünə qüvvət. Bir çox tədbirlərdə Ədalət müəllim söylüyordu ki, təqvimimizdə bayramlarımız çoxdur. Qırmızı ilə qeyd olunan bayramlar çoxdur. Amma onların heç biri bizim bayram deyil. Bizim bayramımız onda olacaq ki, təqvimə kişilər bayramı kimi. Tam qələbəmizi qazanandan sonra təqvimə düşəcək. Buyurun. İslam müəllim, Ermənistanın keçmiş birinci katibi Karin Demirsyan var. Var idi. O Ermənistan parlamentinə bir çaxnaşma düşdü. Nə qədər deputat öldürüldü, bir də oldu, getdi. O demişdi ki, nə qədər Heydər Əliyev sağdı, ay ermənilər, Qarabağ məsələsini qaldırmayın. Çünki onun vaxtına qaldıran Qarabağ məsələsi bizim başımıza bəla gətirəcək, gətirdi. Bəli. Də. Bunun bünövrəsi Heydər Əliyevin zamanından qoyulub, mənim qardaşım. Biz 69-cu ildə hakimiyyətə gələndə ondan qabaq DTX-ın rəisi olmuşdu Azərbaycan üzrə. O Xan kəndində məşhur bir Ərşad müəllim olub, onun başını kəsmişlər ermənilər. Uzun hadisə, mən çox danışmaq istəmirəm. Yəni Heydər Əliyev, təbii ki, biz də məlumatlıydıq. Amma Heydər Əliyev bilirdi gözəl bir ermənin xislətini. Ona görə də 94-cü ilin may ayında atəşkəs elan olanda biz bəzən qınıyırdıq ki, niyə atəşkəs oldu, niyə? Amma Heydər Əliyev gördü ki, biz aldığımız kəndi Ermənistana kömək edir başqa dövlətlər, bəli, başqa istiqamətdən gəlirlər, etkimiz çox olur. Ona görə Heydər Əliyev atəşkəsə razılıq verdi, dövlət iqtisadiyyatı qurdu, ordunu qurdu, kompleksləşdirdi ordunu və zaman lazım oldu. Danışıqlar gedir, işimizi qururuq. Bu günləri niyə mən sevinirəm? Pakistan Azərbaycanın müstəqil tanıyan ilk dövlətdir. Sonra Türkiyə tanıyıb, başqalar tanıyıb. Vaxtında Pakistana Azərbaycan xalq tərəfindən böyük bir tövbə olub. Bu uzun bir söhbətdir. Türkiyənin vaxtında, çətin vaxtı yanında olmuşuq. Məsələn, rəhmətli Atatürk ehtiyac üçün Azərbaycana o vaxt Nərimanova müraciət eləyəndə deyib, borc istəyib,
buğda vəsairə də lazım olan ərzaq. Nərman Nərman rəhmətli deyib ki, kardeş kardeşe boz verməz. Bax, onun bu günləri bəhrəsini görürük. Və eləcə digər dövlətlərdə. Mən bir söz deyim, məsələn, qonşu Gürcüstan. Haqqı yoxdur bu günləri kənarda dayanmağa və inanıram ki, dayanmır. Çünki niyə görə? Bakı Cihan Tbilisi xətti ilə gedəndə 1 milyondan çox vəsait vardı ki, torpaq bastıdır. Heydər Əliyevin tapşırığı ilə Gürcüstan ondan azad olundu. Yəni, hansı ki, Heydər Əliyev tək Gürcüstanı fikirləşmirdi, orada olan 500-dən çox Azərbaycanlı fikirləşib, o adı batmışdı. Və bu günləri doğrudan da Ali Başkomandan İlham Əliyev, İlham Heydəroğlu Əliyev çox qətiyyətlə bu adımları atdı. Ətrafında olan insanlar, qonşu dövlətlərlə bir yerdə və qonşu dövlətlərin bizə sadəcə bir dəstəyi var, mənəvi dəstəyi var. Azərbaycan ordusunun hazırlıq səviyyəsi yüksək olduğuna görə, bəli, Ədalət müəllim, tək bizim yox. İnsanlar ki, xarici ölkələrdə Xocalını tanıtdırdılar, orta məktəblərdə tədbirlər keçirildi, şagirdlərə vətənpərvər ruhunda tərbiyə olundu, məktəblər, sonra televiziya kanallarında və mən burada bütün Azərbaycan təhsilinin işləyən pedagoglar minnətdaram. Niyə görə? Ədalətin bir oğlu var, ümumiyyətlə, üç övladı var, Allah sağ olsun. Maşallah. Fred Asif, Yusif, bir də Nuray. Deməli, Fred Asif əmsinin adını daşıyır, adada oxuyur bu da, hal-hazırda, tələbədir maşallah. Elə bir oğlu, elə övladlar böyüyüblər ki, bu dəqiqə onlar qanın gəlirlər. Onlar istəyirlər ki, doğrudan da biz ona qürur duyuq ki, həqiqətində belə bizim belə övladlarımız var. Mən nə demək istəyirəm, İslam müəllim? Tarixi zəfər çox yaxındadır, həqiqətən də. Çox yaxındadır. Mən Xocalı soyqırımını görən övladlardan, Ədalət müəllimi də görüblər. Yəni, bu içində olublar, təbii ki. Və dəfələrlə söyləmişəm ki, Xocalı soyqırımı ağır nəticəlini ardan qaldırmasında daha çox Ağdam cəmatına, Ağdamlılara və orada olan insanlara borcluyuq. Doğrudan da orada körpələrə aman vermədilər. İnsanlar, o qədər zalim idi ki, erməni terrorçuları, onları müdafiə edən nadanlar, nə bilim, vallahi daşnaqlar və digərləri, siz təsəvvür edin ki, gələn insanlar danışırdılar da bizə, qadının qulağından sırğasını dartıb çıxardırdılar. Barmağın kəsib üzüyün götürürdülər. Dizim, orada bir axsaqqal kişi var, rəhmətə gedib, Səttar əmi. Əsir girov götürüblər, mülkü adamdır. 10 yaşında oğlu öldürüblər, Vüsal adında oğlunu öldürüblər. Gətirib biraz da görüb, yorulub, meydi qalıb orada. Xocalı soğuk hadisəsində. 10 yaşında körpənin nə günahı vardı ki orada? Bunu otuzdurublar, belə yox, tabiretkada, qaranlıq bir otaqda. Yəni, erməni vəkilindən danışmaq istəyirəm ki, qısa da olsa, biz hansı bir düşmənlə üzbəz deyəmişik. Deyir, axsaqqal, sənin milli orduda olan oğlun var, deyib, yoxdur. Deyib, diqqətli ol. Sənin Zahid adında oğlun var orduda, deyib, yoxdur. Fanar yandırın içərdə, Azərbaycan başqa insanlar da var, öz insanları var, girov düşüblər ermənilərə, mülkü adamlardırlar bunlar hansı. Fanarı vururlar, bu tərəfə görürlər, yerdə bir meyid var, baxır oğludur. Zahid deyib üstünə girmək istəyəndə, otuzdururlar tabiretkaya, tabiretkaya otuzdururlar. İynə vurmadan 5 yoxda 6 dişin çıxartmışlar onun. İynə vurmadan, ermənilər, iynə vurmadan. Bilirsən, bunlar belə, Cəfər müəllim var, axsaqqal, məktəb direktoru olub, təhsildə heç. Onun ata, anası 48-53-cü illərdə Ermənistanda o vaxt ermənilər tərəfindən öldürülmüşdü. İndi burada da özünə işgəncə verilir, bıçağı bura dayayıblar ki, cəmatın tələbələrinin axsaqqal, sən indi denən ki, Cəfər müəllim, sən tələbələr denən ki, mən səhv sizə tərbiyə eləmişəm, deyin ki, Qarabağ ermənilərindir, Azərbaycan o vaxt belə. İndi bilirsiniz, bəli, şişdi, o vaxt qumbiyaq Ədalət müəllim dedi, bir gün partlamalı idi və öz başlarında çatırdı, hələ bu harasıdır, biz qarşıda başqa məqsədlərimiz var hədəfdə, mütləq eləyəcəyik, Naxçıvanla arada Mehir var, Mehir rayonu var, Zəngəzur var. Vaxtdan bizim dədə-baba torpaqlarımızdır, canımızdır, ürəyimizdir. Nə biz onları tələb eləməyək? Ona görə də və bugün artıq qonşu dövlətlər də, elə Rusiyanın özü də. Şəxsən mən Rusiyanın dostluğun tərəfindəyəm. Niyə görə qonşu dövlətdir? İstəmirəm isə İranla da bizim əlaqəmiz pozulsun. Amma bugünləri İran tərəfdən Ermənistana dəstək olursa, mənə də ağır gəlir ki, axı mənim soydaşımdır, müsəlman dövlətidir. Niyə belə olmalıdır ki? Bu baxımdan artıq İran da başa düşür səhvini. İran da başa düşür səhvini və bir də deyim ki, İslam müəllim,
güç kimdədirsə ondan hesablaşırlar. Bu Bəli. Qəbul olmuş bir necə deyirlər bir aksiomadır. Onun da tərifə ehtiyacı yoxdur. Bəli. Mən elə gəlir ki yaxındadır Allahın köməkliyi ilə. Mən yoldaşımın yazdığı İmarət Cəmiyyətinin yazdığı Azərbaycan ordusuna şeirdən bir bəndi söyləmək istəyirəm. Deyir sinən sipər olubdur torpağına, daşına. Cəsurları, ərləri toplamışsan başına. Hünərlə atılmışsan yurd, vətən savaşına. Yoxsan da zərrəcə ölüm, itim qorxusu Azərbaycan ordusu. Eşq olsun Azərbaycan ordusuna. Eşq olsun Azərbaycan xalqına. Eşq olsun Azərbaycan Alibaş komandanı Cənab İlham Əliyevə. Bəli, bəli. Bilirsin, Şamil mənim adamı belə coşdurdu. Yenə sözə dedi, yenə xatırlatdı. Biz mart ayının 7-sində əsgərlərinə girmişdik. 92-ci ildə. Ona Zahid Qarəyətlə bir yer edim. Cəhətlərinə Qatır Məhməd, Allah rəhmət Xocalı soyqırımdan sonra. Anla bütün şəhətlərə. Deməli, içəri Pivacavada girdik, gecə idi. Gəzirik, almışıq, girmişik 5 mərtəbə, polisə tərəf gedirik, oranı almışıq, heç kim yoxdur. Qaranlıqdır, gecə saat 2-də 3-dü. Zahid dedi ki, Ədalət, bizi aqrojet alacaqlar. Bunlar atmırlarsa bizi şey alacaqlar. Mühasirə alınlar. Dedim, qorxursan. Sən qorxursan, plan edirsən, Zahid qorxma. Dedim, bu qədər gəlmişik, 5-6 dənə şəhidimiz var. Bir 20 dənə əlimiz, buranın buraxları gedirik. O vaxtda da tankımızın biri düşmüşdü miniya. Bir də dedi ki, gəlinəm. Zapravka gedir, qutarır, dadaşırız, evlən çıxdı, getdilər, gəlmədilər. Vay, vay, vay. Biz Pivacavadda bir uşaq gördüm, qaranlıq idi. Gördüm, bir adam da uşaqdır, qaranlıq, bir yaxınlaşdım. Patronun yanına önce bir dənə oğlan uşağın balaca boşqanın üstündə. Onlar da uşağın 12, 11, 10, lüs soyundurublar. Heykəl düzəldiblər, buzdur. Vay, vay, o vaxtı qış idi. Yəni, onun yəni, boyuna görə, çəksinə də belə duruşuna gedirəm ki, uzaq başı 10 yaş olardı. Və belə dişsindim, qorxdum, düzü qorxdum ki, yəni belə şey, yəni görməmişdim. Belə görmüş səslər gəlir o tərəfdən, qapını açdıq, sklatdı, dəmir o şişə sklat idilər də, puturkalar yığar Pivacavadın sklatlarını. Patronu vurdum ki, belə zincirliklər, şey, zincirlə vururlar, qıfır vurur, amma qıfır bağlı deyil. Açanda bir 18-20 dənə Xocalı cəmaət idi, əsirlər idi. Yer betondu, betondu, beton üstünə saman töküblər, cəmaət orada qalıb. Bir uşaqdır, böyükdür, qocadır, düz, indi, hər zümrədən var idi. Bunları gördüm, qorxdum, həm pis gündədirlər, neçə gündür burada pinəndirlər, neçə vaxt nətə verir. O gecə vaxtı bütün bədənim belə coşdu. Qapını açdım, buna elə bilir ki, biz erməniyik. Dedim, biz buranı almışıq, Azərbaycan Ağdamdan gəlmişik, qışqırdılar, elədilər. Bunları köçürdük, hamısını çerez, belə də qarqardan keçirdik, siz gedin. Dedim, ay Zahid, burada 20-yə yaxın şey vardı, əsir vardı, boşladım, getdim, çıxdılar Ağdama tərəf keçsinlər. Dedim, mən sadə deyirəm ki, bizi şey alırlar, mühasirəyə alırlar. Biz oradan düşüb bu əsirlərlə, əsir ücret gedib bizim yarım saat qabaq, qaçıblar şeyə. Ücret düşdük qarqara düşəndə bizi ücret aldılar, mühasirəyə aldılar. O, belə deməsin, ortamıza kimi qarqanın suyu var, qaraqanın suyu. Girmişik suyun içiylə, qarqanın suyu da bir də qaraqanın suyu deyirlər, qaraqanın. Bax, bura kimi suya girmişik, çöldə qar yağır, şaxda. Orayla çıxıb gəlmişik düz Ağdama kimi, haradasa bir 4 kilometr, həmin 3 kilometr yarım. Yəni bunlar o qədər zalimlə gülür. Mən bunlarda indi baxıram da, bu şeylərdə baxıram, bu YouTube-da baxıram, nə bilim, döyüşlərdə baxıram. Həmişə deyirəm ki, hər bir şey deyəndə deyirəm ki, bu Xocalındır, bu quşçuların qısasıdır, bu nə bilim, Malıbəyin, saydıqca qutarmaz. İndi deyirlər ki, Rusiyada, belə də sülh məramına gələcək, belə bir fikir var, belə bir layihədir. Deyirəm, o vaxtı da, 90-cı ildə gəlmişdi sülh məramına, kimə nə vardı? Sülh məramına gəldilər Qarabağa, ermənilə kömək elədilər Azərbaycanı oradan çıxartmağa. İndi mənə lazım olmuyor ki, mən sülh məramına gəlsin oraya. Mən inanmıram ki, cənab prezident ona yol verə,
Sümeram gelesin Türkçe bölümünü durmalıdır. Bizim orada çıxardan kardeş, biz siz deyirsiniz bile Ruslardan çıxardır. Mən ağzımdan bile deyim, en ahirinci demirəm, o söz mənim hoşuma gelmir. O ahirinci çıxanların birini olmuşam. Yani ağzımda Samuelim çok olup bilir. Bizim uşaq balansası var deyirlər. Avtobazanın yanında durmuşduk. Allah gəlin gəl rəhmət eləsin, Rahim Əliyev bizə nə çanıştav idi. 12 nəfər idik. Gözümüzün qabağında BMP, tank, BMP'nin hamısı Ruslar geldi, yığıldılar orada 5 tanesi girmişler şehre. Biz de 5 mertebedeydik. Oradan bakırdık. Yani imkanımız yoktu. Bunlar yığılıp 60-70 nəfərdi. Tankla, pulomiyotla bize şey dediler, nedi, hacı dediler, aptek hacı. Aptekin tankına vurdular, uçurttular, girdiler, dağıttılar, avtobazanı dağıttılar. Biz vaxt gözledik ki, vaxt keçsin, kanalından çıxaq, şehirden çıxabilmirdi. Oradan dəvə batıranla geldik, ne bileyim bu uzundanın arkası geldi oradan Xındırsana, sözüm ona diyor. Yani ben inana bilmirəm ki, Azərbaycanın hele bir insan olursa ki, belə, yani insan kim onlara əzab verə, zulüm verə, bu insan de onun milleti boş şeydi, hansı millətdəndir, nə tərdir. Ama bizim milli qəhrəman var, Behbudov, Səfiyar Behbudov. Bak bizim gözümüzün qabağında şəxsən mənim həmişə o onun səsi, onun çığırtısı qulağımdadır. Diri diri. Ayın 18-ci mart idi, 92-ci ildir. O ayın 9-unda əsir götürülmüşdü. Biz o dedim 7-sində getdik. 9-unda bizim texnikamız oradaydı. Onu çıxartmağa gedib remont edib onu çıxartmaq istəyəndə atışma düşdü, bu yaralandı, əsir götürdülər o Səfiyarı. Balamız onun diri diri, yarı bədənini tökdülər, yarı bədənini. Vay, vay, vay. Körpünün üstünde, əskərin körpüsünün üstünde. Diri diri yandırdılar onu. Çığırtısı Allah'ın yanındaydı. Çığırtısı Allah. Bak sizi de belirleyecek. Ha görürsünüz, bak belirleyecek, falan eləyecek, Mehmet eləyecek. İndi kardeş, bunlar da insan deyil. Birileri gösterdiler ki, onların birilerini döyüşenleri, Şuşada bir adam yoktu. İndi dostlarımız döyüşür, falan eləyir, Laçında. 90% olan döyüşen naimlerdi. Deyirmen de var, tabii ki zorla getirirler. Siz bakırsınız da, YouTube'da bakırsınız. Ne bileyim oradan zorla getirirler, burada zorla getirirler. Oradaki memleketlere bakırdım ki, yani Ermeni milletinin sifat kuruluşunda tanım olur ki bu Ermenidir. Bakırdım ki Ermenidir, ya Rus'du, ne bileyim başka millet, bir, iki, üç tane burada negirler vardı. Sifatından bilirsin ki bu negirdi. Yani ona göre de, ben onun bayağıları dedi, zeferimize de çok az kalım. Yani bayan içinde olacak o bayramımız ama ben arzu ederdim ki bayram günü tam bayramımız qələbə olsun, tam qələbə olsun. Bütün ondan sonra ne bileyim o Cənab Prezident deyim, İlham Əliyevin biraz yaltaqlıq kimi çıxmasını, yani bize bəxş elədiyinə görə bu zəfəri Azərbaycan tarixində, yani mənim öz tarixim az çox oradan buradan oxumuşuq, oradan buradan nə qədər biliksə, özə oxuduğumuz tarixdə çox olursun deyə nətə yazıblarsa, elə bir yaxşı ziyanımız olmayıb həqiqəti yazan. Bəli. Yani ne yazıbsa belə yazıb, təmənnanı yazıb, falan yazıb. Birinci səfərdə Azərbaycan qələbə qarar. O da İlham Əliyev möhürü vurdu. Bəli. Tarix yazan. Tarix, yani ona görə də mən özü də dedi bu yaxınlarda çox arzu ilə yaşayıram, çox istəklərlə yaşayıram ki biz yaşadığımız bu 2015, 2016, 2017 Azərbaycan olmayacaq. Mən inanıram ki dəyişəcək, möhkəm dəyişəcək. Bu o 5-ci kanon, 7-ci kanon, nə bilim türmədə nədir, kanonlardır. Bunlar dəyişməlidir, bunlar getməlidir. Nəcimədinlər getməlidir. Yəni bugünləri dövlətin arxasında kimlə durursa onlar yenə o cəmaatı ona söz sahib olmalıdır. Yoxsa mən durum yalanla prezidenti tərifləyim. Ay cənab prezident buradan gəldi, tərifləyim. Mən yox. Əməlimlə, qanımla, canımla, həyatımla, həyatımı verməyə hazıram namusum haqqı. Yəni haqq yolunda, dövlət yolunda, dövlətçiliyimiz yolunda. Yoxsa yalanla belə deyək də tamadalıq edib nəsə yaşamaqdan bu İnsanlarımız bugünləri, o qazilərimiz, bugün o veteran hansı ki döyüşlər, ha. Bütün analar bir əlləri göydədir ki, qələbəmizə və Ali Başkomandanlarına dualar edir ki, Allah korusun ki, bizim analarımızı, mən səfərlə Moskvaya gedirəm, Rusiya, nə bilim, Avropaya, mən başqa millətin içinə baxa bilmirdim. Gözün içinə baxa bilmirdim. Yəni uzunmuş bir dövlət kimi, millət kimi baxırdım. Bugünləri gözüm açdı. Bugünlərin şərəfidir ki, qardaş, arada bir zarafat edirdim ama sözün mezazim arasında dedi ki, papağan qalıp dedi, mən papağan mağdamda qalıp.
Yani içinde bir yara var idi. Böyük bir məna var. Yani bilirler Ağdam, birinci en Qarabağda müharibə başlayanda birinci qan töküldü Ağdamda. 22-si fevral, ne deyilir? 22-si fevral 88-ci ildə. Mən elə başlayam ki, birinci müharibə başladı Ağdamla. Axırıncı qutaranda yine Ağdam olacaq. Axırıncı mərasında. Ondan sonra Ağdamda biz kent yox, hep birden alacaq. Hamısını birden. Yani bu, İnşallah. İnşallah. Ona göre de ordumuzu dəstəkləmək lazımdır. Mən cəmaatımızda həmişə bu ictimaiyyət arasında olanda ordu haqqında bir hansı bir mənfi söz eşidəndə dedim, xahiş edim danışmayın. Ay ölümümüz var şey. Nəyə gidip toya getməmiş ya. Ölümə getmiş de torpaq almağa getmişik. Minlərimiz var, şəhidimiz var. 15 min olsun, 20 min olsun, 30 min olsun. Qələbən olsun qardaş, şərəfli həyat yaşayın. Mən bizim 30 min Ağdam çıxanda 168 min, 167 min əhalimiz vardı. Üstünə gəlib bir 7 minə kimi şəhid. Amma bir günlər Ağdamın 205 min vətəndaşı var. Ağdamı o vətəndaşları oğlana doğan analarımız var. Bəli. Onun kişilərimiz var. Aman Ağdamı heç kim doğmayacaq. Şuşanı heç kim doğmayacaq. O torpağı heç kim eləməyəcək. Bizə şəhidin sayı yox. Qələbənin şeyi lazımdır, rəqəmi lazımdır. Bizə şərəfli ömür lazımdır. Şərəfli, kişi kimi yaşamayı. Sözün kişisi de olsun, əməlimiz de olsun. Yoxsa 50 dənə yaramız var, nə bilim, nə qədər şəhidimiz var. Bunu saymayaqdır. Bir dənə mənfi adam bu var da internetdə yazılır bəzi. Bunu, təbii ki, onlar təxribat da ola bilər, falan ola bilər. Mən arzu edirəm ki, Şamil müəllim, Laçından ondan sonra bir 25 kilometr qabağa gedək ki, o Laçınları qorumaq üçün. Neytran zona yaradaq özümüzə. Qubatını qorumaq üçün. Onları biz bu düşüncədə. Meqrini mən istəyirəm ki, Naximana maşınımla gedəm. Nə mən Kirgiranı gedəm. Neytran nə mənim kim qardaşım arasında neytran zona olmalıdır. Mənim torpağımdır. O vaxt ruslar alıb müqavilələrlə 100 il, o da vaxtı keçib, 105 il keçib, 110 il keçib. Yəni erməni bura gəlmə bir dilənçi bir milləti ruslar bu gün sabah bu sizin verişli deyirəm. Bir neçə dəfə yazmışam. Vaxt gələcək 5 ilə, 3 ilə, 10 ilə bilmirəm. Krasnodara deyilək ki, müstəqillik istəyəcəklər onlar. Rusiyada onlar müstəqillik istəyəcək. Bunu sizə burada deyirəm, ya mən görəcəm, ya görməyəcəm. Bunu zaman görəcək ki, dünyada bunlar haqqında dahilər, Puşkinlər, nə bilim, Dostoyevlilər, nə bilim, kimlər bunlar haqqında, Marks, İngiliz bunlar haqqında, bu millətin haqqında nələr deyib və nöqtəsində qoyublar ki, bu millət deyil. Amma Allah Tala millətimizə güc versin, birlik versin, tez qutarsın, banalarımızın, bacılarımızın gözü yolda qalmasın, sevgilərin gözü qalmasın. Mən heç də təəssüflənmirəm, ay deyəndə ki, Frankes yaralandı, şəhid oldu. Pis olan bir insan kim, hamının sevgisi var, balası var. Amma mənim iki oğlum ikisi də mənim torpağıma qurban. Mənim zəfərimə qurban, mənim şərəfimə qurban. Əgər mənim oğlum, mənim şərəfim, torpağım qorumsun, mən edirəm onu. Amma 2 günə, 3 günə, 5 günə bilmirəm. Allah qoysa sevinəsiniz. Allah prezidentimizə dəyməsin. Uğurlar olsun. Sizə təşəkkür edirəm. Dəvətinizə görə içimiz doludur danışmağa. Yəni hər bir şeydə mən istərdim ki bizim o arxada qalan o zabitlərimiz var, kadrımız, zabitlərimiz öndə olsun. Ona diqqət yetirilsin. O insanlar hamısı dövlət onları 5 il oxudurub və ya hansısa da səbəblərdən sonra bugün qıraqdadır. Onlar qıraqda qalmalı deyirlər. Bugün kenarlarımız qıraqda qalmalı deyirlər. İndi bilmirəm, səbəbin onu dövlət və dövlətçilik bilməlidir, hökumət bilməlidir. Təşəkkür edirəm, minnətdaram, Şamil müəllim. Çox sağ ol, biraz içim doludur. Ha, istəyirəm, qutaram, görəm ki, danışmaqla qutarma olmur ki, yəni, nətər o qədər sevinirəm ki, bu zəfərə görə hər dəfə basitəndə şükür edirəm Allah sağa. Mənim anamın 88 yaşı var. Həmişə arzu edir ki, Allah mənə ömür, dilim Allah, anamı ömür ver, bir ay, iki ay, anamı Ağdam aparım. Hə, inşallah imarətə aparacağım, sizi imarətə dəvət edəcəm. İnşallah. Təşəkkür edirəm, çox sağ olun. İnşallah. Çox sağ olun, dəyərli qonaqlarımız. Hər birinizə dərin təşəkkürümüzü bildiririk. Hörmətli izləyicilərimiz, 90-cı illər və bugün arasında olan müqayisəvi cəhətlər haqqında sizlərə açıqlama verdik. Onu da bildirək ki, gördüyümüz bu dəyərli ziyalılarımızın
hər biri bu hadisələrin canlı iştirakçısı olub. Bu ziyalılarımızın hər biri canlı tarixdir. Allah sizləri qorusun. Allah bizim möhtərəm prezidentimizə, tarix yazan sərkərdəmizə can sağlığı versin. Allah bizim rəşadətli ordumuza can sağlığı versin. Və bugün onların gücü, şücayəti sayəsində biz ərazi bütövlüyümüzü bərpa edirik. Biz sizlərlə sağollaşmırıq. Çünki bu yaxın ərəfədə tam qələbə zəfəri ilə Qarabağda görüşəcəyik. Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Qarabağ bizimdir, Qarabağ Azərbaycan. Ey xalqımın prezidenti, ey xalqımın prezidenti, qələbələr sabahdadır, ey xalqımın prezidenti. Sən bu xalqın əv oğlusan, ey xalqımın prezidenti. Qəhrəmanın əv oğlusan, ey xalqımın prezidenti. Sən bu xalqın əv oğlusan, ey xalqımın prezidenti. Qəhrəmanın əv oğlusan, ey xalqımın prezidenti. Görüşlərin uğurludur, tutduğun yol haqq yoludur. Xalqım səndən qürur duyur, ey xalqımın prezidenti. Neçə zəfər qabaqdadır, xoş xəbərlər qabaqdadır, qələbələr sabahdadır, ey xalqımın prezidenti. Göstərdik kim kim, iti qovan kimi qovuruq onları, iti qovan kimi Azərbaycan əskəri onları qovur. Sənin tək komandan hanı, bucaqdın Azərbaycanı. Heyran etmişsən dünyanı, ey xalqımın prezidenti. Sənin tək komandan hanı, Azərbaycanı. Heyran etmişsən dünyanı, ey xalqımın prezidenti. Görüşlərin uğurludur, tutduğun yol haqq yoludur. Xalqım səndən qürur duyur, ey xalqımın prezidenti. Neçə zəfər qabaqdadır, xoş xəbərlər qabaqdadır, qələbələr sabahdadır, ey xalqımın prezidenti. Çok öndedir idmanımız.